Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli qardaşlar, əziz böyük ailəmiz, əziz xeyirxalq insanlar, hər birinizi salamlayıram və biz bugünə olan birinci video çəkilişimizi çəkirik. Video çəkilişimiz Bərdə rayonunun Kətərparaq kəndindədir, kənd sakini Firdun əminin həyətində. Bu həyətdə, hörmətli izləyicilər, millətimizin xeyriyyəçi, İnsanlarının maddi dəstəyi ilə ailəyə mənzil tikirik. Ailənin əvvəlki vəziyyəti, əvvəlki yaşayışı ürək dağlanacaq bir vəziyyətdə idi. Biz bu həyətə oruçluq ayında ərzaq yardımı verərkən ailənin yaşayışını görüb necə acınacaqlı, necə çətin bir vəziyyətdə olduğunu görüb bunu ictimailəşdirdik və Xalqımızın mərd oğulları, qızları dərhal bu ailəyə mənzil tikintisi üçün çox böyük dəstəklər oldu. Bu dəstəklər bu gün də davam eləyir və nəticə göz önündə. Gördüyünüz kimi ailəyə 4 otaqlı gözəl bir mənzil tikirik. 4 otaqdan ibarət mətbəxi, koridoru və hamamı. Yəni ki, təxminən ümumi xərci 60 min manat civarında bir mənzil tikintisinə inşallah ki başlamışıq. Bunun üçün qardaşlar, bacılar əllərindən gələni əsirgəmirlər, gücləri çatdığı qədər dəstək olurlar. Bunun üçün bütün yardımcı olan qardaşlara, bacılara, hər birinə, el oğullarına, vətən oğullarına öz dərin təşəkkürümü çatdırıram. Hörmətli izləyicilər, evimizin tikintisinə qeyd elədiyim kimi, bütün bölgələrimizdən, bütün rayonlarımızın, şəhərlərimizin, kəndlərimizin sakinləri tərəfindən maddi dəstəklər olunur. Nə olub Ruslan? Problem yoxdur maşında. O cümlədən də Gədəbəy, Ordubad, digər rayonlarımız dəstək olurlar. Elə dünənlərim bu ailəyə 10 min rubul maddi yardımcı olan xeyriyyəçi qardaşımız Rusiyanın Narınski şəhərində yaşayan Gədəbəy rayonunun salam. Söğütlü kənd sakini olan çox hörmətli əmimiz, Vidadə əmimiz. Bir maşın, yəni 850 ədəd mişar daşı alınması üçün bizə vəsait göndərib. Çox sağ ol Vidadə əmi, Allah sizi var eləsin, Allah sizi elimizdən, obamızdan əski etməsin. İlkin olaraq iki maşın daş da bizim çox hörmətli xeyriyyətçi qardaşımız, Ordubadlı dadaş qardaşımız, o qardaş ki, əzlərim, o qardaş ki, Familə bacımızın evinin tikintisinin 70%-nin xərcini öz üzərinə götürən, Qazi Natiqin evinə 5000 Azərbaycan manatı yardım edən, Rəsmiyə xalanın evinin alınmasına böyük dəstək olan, müharibə vaxtı 44 günlük vətən müharibəsi zamanı 10 min manata yaxın bizim yiğitlərimizə, döyüşçülərimizə maddi köməklik eləyən bax dadaşımız. Çox yardımlar edib, bunu saymaqla qutarmaq olmur. Allah ömrünü uzun eləsin, Allah balalarını gözünə çıraq eləsin. Digər Ordubadlı dadaşlar da bilirsiniz, Ordubad cəmaatı nəinki bizim lahiyyə. Ümumiyyətcə, Ordubad cəmaatı dünyaya göz açarkən sanki bir mələk, sanki bir peyğəmbər yolunu davamçısı üçün gəlibdilər. Hansı bir bölgədə, hansı bir Ordubadda adı çəkəndə hər kəs bilir ki, Ordubad cəmaatı yardımsevərdir, xeyirxalq insanlardır. Bəli, digər bir Ordubadlı dadaşımız isə bu evin tikintisi üçün 100 kisə sementi öz üzərinə götürüb, var olsun, 60 kisəsini almışıq, özümüz 20-20 alıb gətiririk. Hər alanda dadaşımız 10 min rubl göndərir. İnşallah yerdə qalan 40 kisə sementimizi də alıb, evimizin yerdə qalan işini görəcəyik. Evimiz başlanan gündən, əzizlərim, bizim Tümən şəhərində yaşayan çox hörmətli, dəyərli qardaşımız, Bərdə sakini Azad qardaşımız da bildirmiş ki, evimizin tikintisinə 2 maşın qum mən alacam. Var olsun qardaşımız bir maşın alıb, gördüyünüz kimi bir maşın artıq qurtarıb, inşallah bugün ikinci maşın gələcək. Və hörmətli izləyicilər, dünənləri biz bildirdik ki, bir maşın bizə şebel lazımdır, amma
bizə əslində 3 maşın şeybel lazımdır. Çünki 3 maşın şeybellə koridorumuzu, hamamımızı və mətbəğimizi doldurub yerini parket edəcəyik. Tamaşaçılardan birdən görürəm ki, yazırlar, taxta edin, əzlər, narahat qalmayın. Parket edəcəyik altının, necə deyirlər, o isti çoluna qədər çəkəcəyi telefon açırsan. İsti çoluna qədər çəkəcəyik. Bu həmi əzlər maddi tərəfdən bizi irəli salacaq, həm də keyfiyyət və görünüş baxımından. Odur ki, narahat qalmayın. Biz buradayıqsa, sizin istədiyinizi inşallah ki, edəcəyik. Ustalarımız var olsun, əli qolu ağrımasın, dünyamın usta, cəsarət usta. Allah sizləri qorusun, Allah sizləri var eyləsin inşallah. Xoş gəlmişsiniz, biz də sizi salamlayırıq, dəyərli tamaşaçılarımızı salamlayırıq, Allah böyük aləmimizi qorusun. Amin Allah. Amin. Yəqin ki, dünəndən bəri hər birinizin səbriniz, bəlkə də dükənib, dünən mən bildirdim ki, bugün bir sürpriz olacaq, bugün bura partlayacaq, amma bu ikinci çəkilişdə olacaq. Çünki videomuzu çəkib Yevlax şəhərinə gedəcəyik. Elə belə ipucu verirəm. Telefona cavab verin Ruslan. Yevlax şəhərində gedib aformut, maformut deyə bir söhbət var orada. Eliyib gələcəyik və burada siz tamam başqa bir şey görəcəksiniz. Odur ki, səbrinizə hakim olun və bizi izləməyə davam edin. Biz hal-hazırda yardım etdiyimiz yardımı yüksək dəyərləndirən, etdiyimiz yardımı unutmayan bir Azərbaycanımızın, deyərdim ki, elə kəhli xala qədər şəraitsiz, çətin bir vəziyyətdə yaşayan, yoldaşı ağır xəstə olan qardaşımızı görürük, Zahid qardaşımızı sağ olsun, var olsun, Zahid qardaş da bura başlayan gündən əlindən gələn fiziki köməyi əsirgəmədi, yoldaşı var olsun bacımız, ustalarımızın yeməyinə qədər pişirdi, evində çox gözəl, yüksək səviyyədə bizə süre açdı, Allah canını sağ eləsin, bugün sağ də biz borcumuzdur. Zahid qardaşı görürük, var olun Zahid qardaş. Böyük aləmizin hamısını salamlayıram, hər kəsə salamlar olsun. Allah hamısının canını sağ eləsin, Eşən qardaş, sənin də başda olmaq şərtiyinə. Kəli xanıma dəstək olmaq lazımdır, mən də kəsirəm, amma bu məndən də kəsirdir. Bu adama dəstək olmaq lazımdır, fiziki cəhətdə dəstək olaq ki, bunun da bir ev eşi olsun, şərait olsun. Allah onun qapısına gəlmənin bir gün işləməyinə, nə mənə əksiləsi də öləm, nə də biraq olsun, öləsi də öləm. Nə də kömək lazım olacaq, yeməyinə, çayinə, çörəyinə, əlimdən gələn eləyəcəm. Ola bilsin sabah, ola bilsin bir suyun. Yəni bu iki günlə birin ustalarımızın yeməyini biz verəcəyik. Halal da xoşlar olsun, nə əziyyət çəkilir, nə deyiləm ki, halal xoşlar olsun. Təşəkkür edirəm. Allah böyük aləmimizin də canını sağ eləsin, hər bir kəsin. İstər xeyrxalq, istər dəstək olan, maddi mənəvi dəstək olanların hamısını Allah balasını saxlasın. Kim ki, kiməsə yardım edir, əl tutur, Allah milyon qətəb əzrini versin. O gün mənə Ağcabədəl qardaş dəstək olmuşdur, 500 rubl pul göndərib. Allah onu 500 min dəfə əvəzin versin, qardaşım. Qurban əti göndərmişdir. Allah bütün qurbanları qəbul eləsin. Kim mənə dəstək olur, kasıma dəstək olur, Allah onu pənahında saxlasın. Amin Allah. Amin Allah. Bəli, çox gözəl, çox gözəl. Allah bizim gözəl axsaqqalımız, Razəddin əmimiz, ürəyinə qurban olum. Allah sizi də var eləsin, əmi. Amin. Ürəyinə qurban olum. Razəddin əmimiz, əzlərim, inanın Allahın varlığına. İnanın Allahın varlığına. O qədər bizim gördüyümüz işlərdən həzz alır, ləzzət alır. İnanın, əzlərim, bax sözümə inanın, özü də sağlığına qismət. Neçə ildir ev tikdirir, hələ tikib qutara bilmir. Niyə? Çünki qazancının 70%-ını bizim layihəyə yollayır. Çünki əmi bildirir ki, and ol Allaha, baxıram, öz evim yadımdan çıxır. Həmi ləzzət allam, xoş olur mənə, həm də ki, ürəyim ağrıyır. Ürəyinə qurban, Razəddin əmi, canım sağa qurban olsun, Razəddin əmimizin dostu. Adını da elə bilmiri ilə, əmi ilk gündən Razəddin əminin dostu kimi yardım edən insan kimi özünü bizə tanıdır. Görün, əzlərim, dostluğun möhkəmliyinə baxın, dostluğun sədaqətliyinə baxın ki, adam neçə min manatlarla yardım edir, öz adından yox.
sadəcə olaraq Razəddinin dostu. Allah o Razəddin əmiyə can sağlığı versin ki, belə bir sədaqətli dostu var. Kaş bizim də dostlarımızın hər biri, şükür, sədaqətli, hörmətli dostlarımız çoxdur. Kaş elə hər birimiz, hər bir dostumuz bax belə dostluğa sədaqətli, möhkəm olsun inşallah. Bəli, ürəyinə qurban olun, böyük ailə. İlhan qardaşıma da can qurban. İlhan qardaşım yenə bu ailəyə sonda ev tikilənə qədər yardım edəcək bu öz yerində. Amma ev tikilib qurtarandan sonra bacımız bildirir ki, evin nəyini desən, istəyirsən aboyunu de, istəyirsən divan kreslosunu, istəyirsən stul dəstini. Yəni Elşən nə desə, nə ürəyindən keçsə onu biz edəcəyik bax bu ailəyə. İnanın ki, Kəhli Bibi Elhan qardaşımız iş adamıdır, böyük bir biznes sahibidir. Allah qazancını, mülkünü, hər bir manatını sağlığına qismət eləsin. Yəni, işi ilə bağlı bu efirlərimizə vaxtı-vaxtında baxa bilmir. Amma inanın ki, sizin ev tikilən bir gündən qardaşın sanki ən birinci mühüm işi bizim bu çəkilişi izləməkdir. Allah o bir balası Musanı gözünə çıraq eləsin inşallah. Maşum eləyən qardaşlarıma, bazarlarıma minnətdaram. Allah onlara kömək eləyir. Onlar mahkum eləyir, Allah da onlara kömək eləyir. Bizə deyə qadasın oğlum. Mən sən qadam. Bizə kömək eləyənləri? Allah da onlara kömək eləyir. Amin ya Rəsul Allah. Huzurlarım versin. Onlar mahkum eləyir, Allah da onların huzurlarım. Bizə, onlar bizə verir. Bəli, çünki bəli. Burada 5 nəfərə, 4 nəfərə yardım olunur. Bəli. Anam. Sizə qurban. Çünki mən sağ qurban. Sizlə bərabər danışıram. Allah sizə ömür versin. Çıxmamışam deyim bir kamerada. İnşallah yaxşı olacaq. Deməli, hörmətli dostlarım, dəyərli qardaş bacılarım, dünənlərim yadımdaydı ki, mişardaşı boşalarkən bunu sizlərə deyim. Dünən yəqin ki, maşını boşalarkən maşının yuxarısında gördünüz ki, daşlar dağınıqdır. Bunun da səbəbi əzlərim. Bilirsiniz, deməli, yük maşınlarına Bakıdan Qaradağdan, yəni rayonlara çeriz, qapan yükləri boşdurlar. Yəni maksimum bax bizim o dünən bura gətdiyimiz KAMAZ və o KAMAZlar 750-800-ə yaxın daş vura bilir. Yəni 750-760. Dünənlərin biz bazarda olduq. Bax bu maşında 750 ədəd daş var idi. Əmimiz isə bizə 850 ədəd daşın pulunu yollamışdı. Biz isə böyründəki maşından, yəni əlavə 100 ədəd daşı yığdırdıq üstünə ki, 850 tamam olsun. O yüzden deyirəm ki, tamaşaçılarımız, qardaşlarımız, bacılarımız yəni düzgün bilsin, başa düşsün ki, yəni niyə dağınıqdır? Çünki həmsə çəkilişdə kletkanı bütün görürsünüz, amma dünənlərim elə mən özüm də baxdım kadra, evdə baxarkən bir anlıq yadıma düşdü ki, yadımdaydı ki, onu boşalmamışdan deyəm. Amma bugün yadıma düşdü və dedim. Yəni, səbəb əzlərim, 100 ədəd daş əlavə alınıb başqa maşından yığılmışdı, atılmışdı üstünə. O yüzdən, var olsun qardaşlarımız, var olsun vidadi əmimiz, kibi dolu, ömrü uzun olsun inşallah. Hesabımıza yardımlar da gəlibdi. Ruslan, WhatsApp-ımızı gəti, yardımlarımızı da səsləndirəcəm. Yardımlarımızla bərabər kimlərin bugün doğum günüdürsə, ilk öncə doğum günü olan insanlarımızı təbrik edirəm. Bu gözəl gününüz inşallah ki, mübarək olsun. Bugün bizim çox sədaqətli, dəyərli, qiymətli qardaşımız kanalımıza 6 ildir həm maddi, həm mənəvi dəstək olan Yeraz qardaşımız, Roman qardaşımız bugün 42 yaşını tamam edir. Bu münasibətlə Roman qardaşımızı səmimi qəlbdən təbrik edib Roman qardaşımıza bu həyatda ən gözəl neymət olan can sağlığını arz edirəm. Arz edirəm ki, Roman qardaşımız 72 yaşını bizim bax bu YouTube kanalımız vasitəsilə 150-ci, nə bilim, 200-cü evimizin tikintisi zamanı qeyd eləsin. Kimlərin doğum günüdür? Hamınızı təbrik edirik. Hamınıza uzun ömür, can sağlığı arz edirəm. Hörmətli izləyicilər, hesabımıza gələn ən son yardımlarımızı səsləndirəcəm. Yardımlardan əvvəl istərdim ki, sizlərə dünənlərim qeyd etdiyim kimi bizə, deməli, Şeybel, bir maşın Şeybel üçün müraciət elədik. Hörmətli izləyicilər, bayaq da qeyd elədim. Bizə əslində 3 maşın Şeybel lazım olacaq. Artıq birinin, ikisinin pulu bəllidir. Birinin pulunu
bizim dəyərli qardaşımız kanalımıza 6 ildir böyük yardımlar edən Cənub bölgəsinin şir ürəkli oğlu Kərbiyə qardaşımızın hərbi xidmətdə əskər çəkən Laçın rayonunda xidmətdə olan Nihat oğlu Kərbəlayı Nihat qardaşımızın adından bax bir maşın şeybərimizin pulunu qardaşımız axşam göndərib 5000 rubl və bir maşınımızı isə Belarusiyadan Sabrabadlı əmimiz bütün işlərimizə böyük dəstək olan ələxusda Maniya Ayda xalamızın evinə böyük dəstək olan Belarusiyada yaşayan xeyriyyətçi əmimiz bir maşın daşımız şeybərimizdə əmimiz alacaq yerdə qalır bir maşın. İnşallah onu da bir sponsoru çıxar və biz necə deyirlər əlimizdə olan ehtiyac sadəcə olaraq toplanar. Çünki hörmətli izləyicilər, hər biriniz gözəl bilirsiniz ki, evin əsas işi yəni dam örtüyünü vurub içəri girdikdən sonra. Çünki hörgüyə yəni bir o qədər də böyük vəsait getmir. Şükür, bura qədər, hələ ki bura qədər demək olar ki, gündəlik alınan materialımız pulu gəlir, yəni sementimizdir, qumumuzdur, daşımızdır. Sadəcə olaraq biz ustalarımıza, yəni verdiyimiz pul ümumi gələn puldan çıxılır. Hesabatımız olacaq mütləq şəkildə. Bax, bu neçə günlərdir, neçə günlərdir. Gələn hər bir manat, hər bir manat, hər bir zaman olduğu kimi hamısı hesablanıb və neçə gün ərzində ustalarımıza nə qədər pul vermişik, əlavə yol pulu da vermişik, 20 manat. 25 manat yadımda deyil, amma dəftərə işləmişəm, WhatsApp-a. Niyə? Sakitin, deməli, aparaturanı, dünənlərin burada besedkanın vurulması üçün gələn başının pulunu Razəddin əmimizin dostu vermişdik, gedən başını isə özümüzdən, ümumi hesabımızdan vermişdik. Hamısının bir-bir hesabatını çəkəcəm, edəcəm sizlərə, çünki hesabat şəffaflıq olan yerdə 23-cü ev tikilir. Milyon manatlarla yardım gəlir. Qoy hər bir kəs, hər bir yardım edən kəs bilsin ki və əmin olsun ki, göndərdiyi yardım onun istədiyi istiqamətə, ünvana gedir, çatır. Bu bizim borcumuzdur, bu bizim necə deyərlər. Hər bir izləyici qarşısında şəffaf şəkildə hesabat vermək bizim vəzifə borcumuzdur. O cümlədən də yorucu olsa da o hesabat videosuna bəzi hallarda görürəm, çox insan baxmır, ötürür, amma baxmağınız daha önəmli, daha vacibdir, əzizlərim. Odur ki, hər bir zaman hesabat edərkən, ümumi hesabat edərkən, mütləq şəkildə videomuzu anba-an izləyin, şahidli olun. Dünəndən bəri, yəni sonuncu, ikinci çəkilişimizdə səsləndirdiyim yardımdan bəri, yəni dünən axşamdan bəri gələn yardımlarımızı qeyd edirəm, dinləyəyin. Manat 20 manat yol pulu vermişik, əzizlərim, qeyd elədiyim kimi. Dünən sakitin aparaturasını, yəni götürdüyü Arif Əfəndinin qayını Məhəmməd qardaşın burada aparatını aparıb həmi Arif evinə qoyub maşın, həmi Məhəmməd qardaşı, həm də sakidi aparıb evinə düşürdükdür. Onun üçün 20 manat yol pulu vermişik. 1000 rubl Smolensk şəhərindən Şəki rayonunun kiçik dəhnəkəsindən. Deməli 1000 rubl Smolensk şəhərindən Şəki rayonunun kiçik dəhnəkəs sakini Malik qardaşımız yollayıbdı evimizin tikintisinə. 5000 rubl Kərbəyə qardaşımız yolladı. 5000 rubl qeyd elədim kimi Kərbəyə qardaşımız oğlu Kərbəyi Nihat qardaşının adından yollayıbdı ki, bir maşın şeybərimizi alaq, var ol qardaşım. 16.000 rubl Razəddin əmimizin dostu Abşivkanın vurulması üçün vəsait yollamışdı. Var ol, əmir cibin dolu olsun, ömrün uzun olsun. 42.000 rubl Vidadə əmimiz Mişardaşının alınması üçün vəsait göndərmişdi. Allah cibini dolu, ömrünü uzun eləsin. 16.000 rubl Bərdəli Azad qardaşımız bir maşın qum alınması üçün yardım göndərdi, növbəti yardımını. 500 rubl da bu şəhərindən Var ol, Azad qardaşım, Allah cibini dolu, ömrünü uzun eləsin. 500 rubl Tambov şəhərindən yaşayan bizim dəyərli qiymətli qardaşımız, Daşkəsən rayonunun Molla Həsənli kənd sakini Ramin qardaşımız yollayıb. WhatsApp statusunuzda ağzıbədri bir qardaşımıza yardım məqsədi ilə kampaniya başlamışıq. Onun üçün qardaşımız 500 rubl göndəribdi. Allah o qardaşın da şəfasını versin. İnşallah.
500 rubl zəngilanlı Vüqar əmi yolladı. Bəli, 500 rubl zəngilanlı Vüqar əmimiz yollayıbdır. Cibin dolu olsun Vüqar əmi. Allah ömrünü uzun eləsin inşallah. 10 manat Siyavuş qardaşımız yolladı. 10 manat Siyavuş qardaşımız, Füzuli rayon sakini Siyavuş qardaşımız yollayıbdır. Şirniyyat pulu inşallah ikinci videomuzda hədiyəmizlə, sürprizimizlə bərabər elə Siyavuş qardaşın da yadında saxlar Ruslan. Şirniyyat alaq gətirək. 500 rubl Ağcabədi Rizvan qardaşımız yolladı. Və 500 rubl Ağcabədi Rizvan qardaşımız, əziz dostlar qardaşlar, yolladı Kəhli xalamızın evinin tikintisinə. Bax belə gözəl, əzizlərim, ürək açan mənzərədir bu, ürəyimiz şad olur. İnanın Allaha, əziz dostlarımız, inanın Allaha ki, rəylərə baxıram, mənə atılan SMS-lərə, rəhlərə, açlar uçlar, mən... ad buyur ver. Görürəm ki, hələ bizim lahiyyədə artıq o Xəyyam kişinin evində olan o əhvar, ruhiyyə ki var idi, o böyük ruh yüksəliyi artıq o, necə deyərlər, bunun yanında, bu ruh yüksəkliyin yanında qalıb geridə. Biz hal-hazırda, bax bu evin sahibi Firdun əmini də görürük. Firdun əmi xoş gördük. Necəsiniz, nə var, nə yox? Allah sizə də can sağlığı versin. Allah sağ olsun. Təşəkkür edirəm. Allah razı olsun. Deməli, əzizlərim, dəyərli qardaşlarımız, bacılarımız, Mahsud balamız gedir bazara özünə əyin baş almağa, ona görə çəkilişdə görə bilmirik. Yəqin dünənlərim hər birinizə bəlli oldu. Vidadəmimiz bildirmiş ki, Mahsud nə qədər ki burada iş gedir, işləməsin. Həyətdə, bacada, yüngül, nəsə bir lazım olan iş varsa görsə daha gözəl olar. Bunun üçün əmimiz dünənlərim 42 min rubl pul göndərmişdi. Allah vidadəmi, sənin o gözəl balalarını, nəvələrin varsa nəvələrini, yoxdursa Allah qismət eləsin. Bax bu gördüyün Allah yolunda bu xeyrxah əməllərdə nə qədər savab qazanırsan, Allah təala onun hər birini nəvələrinə, övladlarına, həyat yoldaşına, qohum-əqrəbənə yazsın inşallah. Allah bizim milləti var eləsin. Bizim millətin, bizim Azərbaycan insanlarının inan Allaha tayib bərabəri yoxdur. Hər biri gözəl, xeyriyyətçi insanlardır. Hər biri yaxşılığı dəyərləndirən, qiymətləndirən insanlardır. Mən elə fürsətdən istifadə edib rəy bölümündə bizim gözəl arxa cəbhədə qəhrəmanlarımız, bilirsiniz bizim əzizlərim komandamız iki yerə bölünür. Biri maddi tərəfdən yardım edənlər, digər biri isə arxa cəbhə. Yəni ki, hər bir yardım üçün dualar edən, yəni onların əməyi başda Mətanət bacı olmaqla, Raya bibi olmaqla, İlham əmi olmaqla, Könül bacı olmaqla, Nuridə bibi olmaqla, Sevil müəllimə olmaqla, Xalidə bacımız olmaqla, Leyla bacımız olmaqla, Lamiyə bacımız olmaqla və s. analar, bacılar, qardaşlar, hamınıza ürəyim qurban. Bax, bilin, unutmayın ki, bax, görülən işin 50%-i maddi tərəfdən yardım edən qardaşlarımızın çiyninə düşürsə, onun 50%-i də siz dəyərli izləyicilərimizin üstünə düşür. Var olun ki, o qızıldan dəyərli, qiymətli vaxtınızı ayırırsınız bizlərə. Ev tikilənlərdən 100 dəfə yox, 1000 dəfə də çox siz sevinirsiniz, siz şad olursunuz. Siz o insanlara dualar edirsiniz, o insanlara təşəkkür edirsiniz. Bax, bu sizin böyük bir ürəyinizin, qəlbinizin olmasından xəbər verir. İlham əmidəki əzizlərim həqiqətən gözəl bir şəxsiyyət, gözəl bir el axsaqqalıdır. Sanki mən belə deyəkdim, İlham əminin belə təsəvvür edirəm. Məclis edirik, bir deyək ki, şadlıq evində 500 nəfərlik bir məclis edirik. Deyək ki, oğlumuza, qızımıza və s. İlham əmi bütün o toya, o məclisə gələn insanları qarşılayır, hər birinə yüksək səviyyədə xidmət edir, hər birini süfrə başında əyləşdirir və tapşırıq verir ofisiantlara ki, bax bu qonaqlarımıza gözəl xidmət elə. İlham əmi haqqında çox şey danışaram. Saatlar yox, sutqalarla danışaram, yenə qurtarmaz. Adam gözəl bir insandır, adam əsl Azərbaycan oğludur. Adam hər bir hərəkəti, hər bir danışığı, hər bir necə deyərlər, cümləsi
hikmətdir. Hikmətli sözlərdir. Allah belə aqsaqqallarımızı, belə gözəl şəxsiyyətlərimizi bizlərə çox görməsin. Onların sayəsində biz bu birliyi bax belə qoruyub saxlayırıq. Mən bayaq ona görə rəy bölümünü və əziyyəti olan insanları ona görə xüsusi vurğuluyuram ki, yəni bu birliyi, bu komandanı qoruyub bu vəziyyətə, bu dərəciyə gəlib çatmasında bax qeyd etdiyim o insanlar ki var, gecə gündüzünü, saatlarını, günlərini bizim bu verilişə həsr edən insanlar, yəni bu sizin necə dəyərlər, bu gözəl dualarınızın, o gözəl rəylərinizin sayəsində bu qədər inkişaf, bu qədər nəticə əldə etmişik. Çünki, əzizlərim, ictimai rəy hər şeyi formalaşdırır. İctimai rəy elə bir rəydir ki, yardım edən və yaxud yardım etmək istəyən deyərdik bir insan. Deyək ki, bir video çəkilir, hər birimiz yəqin ki, bunu yaşayırıq. Birinci növbədə nə edirik? Videonun rəy bölümünə daxil olduq. 1-2 dəqiqə rəylərə baxanda artıq özümüzdə qərar veririk. Burada söhbət nədən gedir? Gəlin, bax, belə bir danışağın. Əgər bizim videoların rəy bölməsi bağlı olmuş olsa, inanın Allaha, hələ bugünə qədər biz nəinki bir, heç bəlkə də para bir etişə bilməzdik. Çünki rəy bölümü elə bir formadır ki, o videonun mahiyyətini, nəyin baş verdiyini formalaşdırır. Çünki qeyd elədiyim kimi, hər bir yardım edən də, yardım etməyən də, təsadüf izləyici də birinci növbədə girir, rəy bölümünə göz gəzdirir. Baxır ki, burada söhbət nədən gedir? İnsanların fikri, insanların mövqeyi nədən ibarətdir? Bax, onun üçün deyirəm ki, əziz analar, bacılar, Allah sizləri qorusun inşallah. Görün, əzizlər, səma nə gözəldə, belə bir gözəllik var. Bax, bu evin lap tuşunda, baxın əzizlərim, bulud necə də səpələnibdir, nə gözəl bir mənzərə, nə gözəl bir görüntü görürük. Şükür Allahımızın varlığına, Allahımızın nuru bu həyətdən heç bir zaman əskik olmasın. Bugün ustalarımızın naharı, həm də ustalarımızla bərabər ev sahiblərinin naharını yardım edib, ev tikdiyimiz tikilən yardıma, evə edilən yardıma çox böyük dəyər verən Ramilə xanım var olsun, Elnara ilə bir yerdə Ramilə xanım öz üzərinə götürüb, indi birazdan inşallah onların bura gəlişini görəcəyik və nələr hazırlayıb, nə gətirdiyini şahidi olacaq. Bu da xüsusi bir gözəllik qatır videomuza, çünki heç bir zaman biz belə bir gözəlliyi görməmişdik ki, bir ev tikərkən həm ev tikdiyimiz insanlar, həm onun qonşuları, kətçiləri belə bir həmrəylik, belə bir birlik göstərirlər. Bax, bunu da necə deyərlər, dünənlərin bizə bir əmimiz bildirdi ki, sağ olsun, Zeynəb ana, Zeynəb bibimiz yol açdı, dalınca bax, digər ev tikdilərimiz. Söhbət burada kənd cəmaatından getmir və yaxud almaz bibidən getmir. Yardım etdiklərimizdən gedir söhbət. Bugün necə deyərlər, biz deməli 4-cü ev tikdiyimiz ailəni görəcək ki, bura gəlib yemək pişirib gətirir. Yəni Zeynəb bibi, Günlar bacı, 2-ci ev tikdiyimiz, 3-cü Ramilə xanım, 4-cü kim idi? Elnara, bəli. Yəni Elnara ilə Ramilə ikisi bir yerdə xərç çəkir. Bu günlərin bura necə deyərlər, ustalarımız üçün yemək içmək hazırlar. Əzizlərim, inanın Allaha, burada hər şey artıq öz yerini tapıbdır. İstədiyimizin hər birini burada artıq görürük. Şahidi olluq, var olsun bizim gözəl kəhli bibimiz. Siz var olun. Nə gözəl təmiz süfrə saxlayır, nə gözəl istəkanlarına, qavqaşığına fikir verir. Bacımız eli var olasınız. İstəkanlarımızın əlbəkilərimizi eli bacımız aldı. Günlər bacımız da var olsun ki, bax bu gözəl süfrəni, klyonkanı alıb. Burada hər şey gözəl, əzizlərim. Hər bir şey burada gözəldir. Baxdıqca ürəyimiz açılır. Artıq su bacokumuz da alınıb. Allaha şükür, bibimiz çaydanla gedib su gətirirdi. İndi bugün artıq biz necə deyərlər, bacok gördük. Dünənlərim, sağ olsun, sakit. Gördüyünüz kimi, vesetkamızın sağı və solu, bax, dəmirlə tutuldu.
istər yağış, istər külək nəticəsində burada heç bir problem olmayacaqdır. Besetkamızın da işığına qədər çəkilib, Allah ustamızın, sakit qağamızın canını sağ eləsin, ömrünü uzun eləsin inşallah. Gəlin stola usta. Gəlin stola. Allah hamısını canını sağ eləsin. Əzizlərim, çay içərkən qəfil yadıma düşdü. Dünəndən rəy bölümündə bir neçə izləyicimiz otaqlar arasından hava yerinin... Bura şeybel olacaq, əzizlərim. Burada şeybel olacaq. Biri oradandır. Hə. Biri oradandır, hava yeri. Ay, yaşa. Biri burdan. Yaşa. Gəbər. Mən də oxumuşam. Prosto... Görsən bəcə, səkir. Aydındır, aydındır qədən. Bax, qədər. Bax, qəşə, baba, super, xoşuma gəlir. Biri oradandır, ortada, biri oradandır, biri oradandır. Gözəl, gözəl. Otaqlar hamısına yanına. Nə gözəl, nə gözəl, nə gözəl. Biri buradandır, qardaş. Ay, nə gözəl. Biri buradandır. Biri buradandır. Və ikisi ortadandır. Külək girsin. Qəşək, əzlərim. Yəni, narahat olmayın. Hə, maşallah, dünyamın üstə hər şeyə diqqət verir. Tamaşaçımız da var olsun, diqqətli olduğu üçün. Bəli, yəni, bütün otaqlara hava yeri var. Hava yeri İndi tamaşaçılarımızdan yazırlar ki, bəs Badvala niyə bir dənə, məsələn, Nihadın evində kimi eləmədir? Əzlərim, burada ev Nihadın evindən fərqli olaraq bir daş aşağıdır. Ələ xusta, bax, bir daşımız demək olar ki, itmək üzrədir. Çünki yerimiz düzgün deyildi ona görə. Yəni, Nihat daşı kimi eləmək üçün biz məcbur idik ki, kürsünü 5-6 daşın üstə edək. Bu da əlavə xərçdir. Əlavə xərçdir. Yəni ki, bunun hamısını nəzərə alanda, əzizlərim. Əlavə xərçdir. Mən də deyim də, bax, məsəl üçün, bir daş tirə görə. Bir daş bu tirin payıdır. Burada qalır 40 santı, 40 santıdır, yəni girib çıxmaq məsəliyyətidir, bəli. Ona görə də indi havası evin polu vurulanda evin içindən bir dənə badvala qapıb bankazad yığmaq. Ay yaşa, indi gör nə deyirəm. Bax Davud əmi bildirir ki, deyir uşaqların hər otağını, məsələn, uşaqlar öz otaqlarını. İndi Davud əmi dedi, yoxsa başqa əmi dedi, ona ola bilər yanlış deyərə. Deyir badvala qasında bir 40 santı, 50 santı otağın içindən badvala girir. Onlar da nəsə bir əşyalarımı, onlarımı öz badvalda saxlamaq. O ağla batanmı söhbətdir dünyanın? Yox, alınmayacaq şey. Ev kifayət qədər böyükdür, Davud əmi. Hər bir otağa bir dənə şifanər qoyulacaq. Nə varsa hə. Hər bir otağa bir şifanər qoyulacaq. Ələ xüsusda, bax bu koridor da genişdir. Bax girişdən, misal üçün bir dənə deyək, bax bu qapının ağzından bir dənə ümumi şifanər qoyulacaq. Məsələn, qutqadır, papaqdır, nə bilim, ayaqqabıdır, müəyyən o bir yan ayaqqabısı da. İndi biz toy ayaqqabımızı daimi geyimirik. Yəni, kifayət qədər yer genişdir, şükür Allaha. Bunları yəni əlavə xərc etmək istəmirik. Həyat baca da böyükdür, şükür Allaha. Yəni, artıq bu ailə üçün kifayət qədər yer var. Gələcəkdə özləri işləyərlər inşallah. Özləri üçün əl damı da tikərlər, toyuq cüzə də. Hələ bu ailəyə cüzə almaq istəyənlər də var. Amma gəlin tələsməyən, xahiş edirəm. Saxlamağa yer yoxdur. Evi tikib, evi bu ailəyə təhvil verək. Özləri o işləri eləyərlər, sizə qurban. Cüzələrindir, toyuqlarda özləri eləyərlər. Dünyamın isə qadasını aldığım, bax, pləkənimizin. Görürsünüz, əzizlərim, keyfiyyətli iş. Almatur bura bağlanacaq mı? Ora bağlanan proş eləyəcək, buradan başı tikiləcək ki, səhv pləkən. Təxminən pləkən hana qədər gəlir dünyama? 1.40-dır, bura. 1.40 çox yekə qoymuram da. Çox yekə qoyma ki, bu buraxılan o damın qabağından ki, əlavə yer buraxılanda. 1.40-dan balaca da olmaz. Mən nə deyirəm, dədir, düz deyirsən. Çünki ölçü var. Baxa. Ha, hamı da yerə qoyur. 1.40 deyə bax bura gəlir. Hə, qəşi. Bura gəlir, buradan 2 nəfər sərbəst vağzal ilə qalxa biləcək ora. Yəni mən bölbörə durmuşdum, kameraya düşdü. Vağzal söhbəti var ya burada. Hə, də səhər boş kasat qırma söhbəti var. Ona görə biraz da pləkən də ki, iki tərəfli olacaq. Həm o üzə tuşlu olacaq, həm o üzə tuşlu olacaq, həm o üzə tuşlu olacaq. Həndi dünür, sən mən bir məsləhət eləyim mi ürəyini? Bunu mən Şahana xanımın, yəni Etibar qardaşın evində gördüm, ləzzətli bir şeydir. Bax, bu pləkənin ortasını yuva kimi eləyirlər dünyamın. Bax, bu başlıq yoxdur dədə, başlıq qalmır, başıva dönür. Elə bir başı, bir dənə 50-nin 40-amı, 40-ın 60-amı plastikdən qapı qoyurlar. Bu pləkənin ortası boş qalır.
Onu olsa biz onda onun altına gerek biz apolof. Hə, dənə beton tökür. Ay, sodu həmin bir dənə daşı şey qoyur. Bildim də içə nəsə yığmaq üçün nəzərdə. Hə, də məsələn elə əh qabıdır deyəmi, nəsə bir. Bildim. Böyük yerdir də bura, yəni kifayət qədər yerdir. Yerdir, böyük yerdir. Ona da gərək onun üstünə armaturu çox işlədi. Həm onu bir dənə yerə qurmaq üçün o beton özü saxlamır. Onsuz da alınmayacaq armatur. Armatur yox, nə ilə varımdır. Mən hamısının armaturunu hesablayıb almışam. Bura pləkənin armaturu var. Nə no, dediyin yerə nə gedər? İqonik yerə qoymaq olmaz dünyamın. İqonik qoyub. İqonik qoysaq da o bunun üstü də bağlanmaz. Ay atan rəhmət. Ona görə bunun gərək altı boş qala ki asma. Hə, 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 mən sənə. Mən onu asam. Mən... Ona da armatur alsam bir 120 metr armatur. Ay, yox, yox, get dur. Hayca. Belə də ki planı plaşatqası və qa. Onun plaşatkasını 1.40 götürürəm ki. Ha. Sən o sən dediyin metodiyyət bu ki, plaşatka yoxdur. Plaşatka olsun deyil. Aydın oldu. Aydın oldu. Qonağımız gəldi. Hə, hə, Ruslan. Hə, şey. Hə, qonşumuzdur. Gözəl, əzizlərim, qurban olum elimizin adətinə. Bax, qurban olum belə analarımıza, belə gözəl gözəl nənələrimizə. Xoş gəlmisən anam. Sağ ol. Allah sizin o icazə verən əlinizdən öpüm. Nə olar? Xahiş edirəm mən sizin əlinizdən öpüm. Qurban olaram. Bu mən də sənin anınla öpürəm. Sağ ol, başına dönürəm. Allah sizi var eləsin. Allah anam. Sizin köməyiniz olsun oğlum. Ki bu işi görmüsüz ey. Sağ ol qadan alım. Bir savaqlıq eləmisiniz. Bir yaxşılıq eləmisiniz. Mən bunun burada xalasıyam. Hə, xalasısınız. Doğma xalası da öyləm, mənəv amma xalası yəni. Can, mənəvən xala deyir, qadan alaram. Yəni, onun bax, uşaqlarına, özünə, hamısına mən həmişə dayaq durmuşam. Allah da sizə Allah xoşlar olsun. Bunda isti-isti, bax, indi cevşirik gətmişəm. Sən Allah anadır, ilahi pərvəz. Bax, bax, şey, Allah kimi xəstəsi. Adınız nədir, anam? Adım Mərziyədir. Mərziyə ana, ürəyinə qurban olun. Elə demə, qadan. Allah şəfasın. 15 ildir mən özüm xəstəyə baxıram, ama baxıram da, yenə də baxacağım. Yəni, Allah köməyiniz olsun. Heçən lazım deyil ki, elə bir nətər deyim, neçə gündür elə özüm biraz belim xarafda ağrıyır, deyilə gələ bilmirəm. Harcağını atıram, gələ bilmirəm. Dedim, gedim bir xeyir dua verim, Allah köməyiniz olsun, Allah sizdən razı olsun. Yəni, oğlum, çox sevinmişəm. Elə bilmişəm, mənim işimi görür. And olsun Qurana, bunlara ki, bir belə siz əl tutursunuz. Allah sizin əlinizdən tutsun, Allah dadınıza çatsın, Allah köməyiniz olsun. Nə deyim, qadan alım? Təşəkkür. Allah köməyin. Səni də doğan ananın əllərindən öpürəm. Ona belə bax qarşısında baş əyirəm. Estağfurullah anam, estağfurullah. Bax and olsun Qurana. Estağfurullah. Yəni mən deyirsiz nəyəsə görə yox, amma elə mən bir ürəyimdən gəldi, gəldi. Allah ürəyinizə görə versin. Allah ürəyinizə görə versin. Allah razı olsun. Qazanım. Çay ver. Hə. Qoy çayla içsin. Hə, nahar vaxtıdır. Elə qızlar yemək gətirir. Məncə nahardan sonra yeməyin üstündən içsəsə daha gözəl olar. Allah mən nə deyim, mənlə gətir. Allah sizi var eləsin, anam. Allah köməyiniz olsun. Hə, onu qavayıq, anam. Şəhli tüzdür. İstidir, yəni soymasın. Nə gözəl, nə gözəl. Mama, yəyəcəm 1000000%. Mən, yəni, onu mütləq. Kəmisəl gələyəcəm. Xəstiyə baxa, bu xəcərim var. Eybi yoxdur, nə eybi yoxdur. Allah səni köməyiniz olsun. Sağ ol, şəhli bibi. Sanki bu təmizliyi, Allah haqqı halal olsun, Bibican. Bizim başın sağ qurban. Şəhli bibi, çox gözəl. Hələ səni kimi Allahım. Ay can. Canın cənnətə, kəhliyin gözü özündə, sözü özündə. Çox namuslu olan adam. İnsan olur. Çox namuslu, bayım olsun. Onun namusu, qeyrəti. Onun kiməsə baş əyib, kimlənsə əgər bir qırıq qənd istəyibsə yox. Mən ona xalalıq eləmişəm. Yəni, məndən də onu istəmir o. Yəni, o öz əlinin zəhmətindən, o kollardan, moruq yığa-yığa çəpərdən ələyəqini cıra-cıra, yəni, o yığıb balaları saxlayıb. Onun namusu, qeyrəti dünya dəyər. Mən də ayrı nə deyə bilərəm? And olsun Qurana. Yəni, Allahımız haqqı. Olanı deyirəm mən. Yəni, kim nəsə nəsə asılacağı yox, yəni, nəsə bir şey yox, amma gəri adam olanı deyər. Yəni, mən həmişə onun uşaqlarından da, o uşaqlar mənə nə deyir? Uşaqlar, mənə bax, bu uşaqların, hamısı bax, oğlum, bu da, o da, nənəm qurban. Bax, bunlar mənə nənə deyir, mən bunların nənəsiyəm. Nənəmiz yoxsa, mən sizin nənəmizəm. Yəni, Allahın Qurana həmişə deymişəm, niyə ehtiyacım olsa, nə lazım olsa kəlik. Yəni, mən mənə deyirəm də, yəni, arif bir kənara çıxmam. Allah haqqı. Allah sizin köyməyəm. Allah böhlüdən əsk eləməzsin, qadan olun. Allah, oğlum, sən nə qarabın olsun. Allah sizə nə köməyə olsun, bu işi görmüşsün, elə bil ki, mənim işim görmüşsün.
Çox sevinmişəm, çox. O xəstəni qoyub gələ bilmirəm, qonşuya tapşırıb gəlmişəm. Allah sağ olasın. Allah köməyə olsun. Allah sizdən razı olsun. Yəni mən onu əlimlə yedirdirəm, danışmır, eləmir də. Yəni belə bir xəstədir. Üstünüzə min sağlıq. Nə bilim, şükürlər olsun. Amin olsun. Allah köməyə olsun. Allah inşallah. Hörmətli izlədilər, hesabımıza 1000 rubl da gəldi, elə bu evə, bu ailəyə ilk, birinci maddi tərəfdən, ən birinci maddi yardım edən bizim çox hörmətli, dəyərli, qiymətli qardaşımız, Yevlax sakini Fuad qardaşımız var olsun 1000 rubl da, bax elə indi yolladı. Allah Fuad qardaşımızın balalarını gözünə sıraq eləsin, Allah Fuad qardaşımızı elimizdən, obamızdan əski etməsin, yaşı az, düşüncəsi böyük. Əsil aqsaqqal, əsil gözəl el oğlu Fuad qardaşımız var olsun. Biz hal-hazırda Köçəri kəndindən gələn qonaqlarımızı Elnarə və Ramilə xanımı görürük. Hər ikisi var olsun, hər ikisi xoş gəlib. Bax, bizim bu 23-cü evimizə, bəli, budur Köçərli əhli, budur Köçərli camahatı. Xoş gəlmişsiniz Ramilə. Bəli, Ramilənin qəbiliyyəti, Ramilənin ürəyinin, mərdliyinin bir daha biz gördük, şahidi olduq. Allah böyük aləmizi qorusun, bəh, Allah canlarını sağ eləsin. Bütün qardaşlarımın, bizə əziyyəti keçən qardaşlarımın, Allah balalarını saxlasın, Allah ruzularını bol eləsin. Ayşə. Sağ ol, Ramilə. Biz bilirdik, and ol Allaha, bilirdik ki, mamam çünki sizin o ev tikilməmişdən əvvəl həmişə deyirdi ki, o Ramilə iki yetim saxlayır, öz də dürüst adamdır. O, heç vaxtı yaxşılığı itirməyən bir qızdır. Elə bu gündə görə-görə gəlir, Ramilə. Başınız uca olsun sizin. Sağ olay, yaşan qardaş. Allah köməkləri olsun. Allah canların sağ eləsin. Onlar ki, bax, belə bizə belə əziyyət çəkir, ay yaşan qardaş. Əlbəttə ki, onların sözünü biz heç bir zaman yerə salmarıq. Gecə desələr ki, Ramilə, ya Elnarə, sənin özün. Hansısa bir qardaş desə ki, benzinim yolda qutarır. Gecə saat 3-də, valla biz benzin aparıb verən insana. Təşəkkür edirəm. Vəfa qardaşın, Ramil qardaşın, Allah onlara sənə deyir. Nə edibsə anamın sütü hamısı, kimi halal olsun. Ümumiyyətlə deyirəm, yəni o qardaşlar əvvəl gündən, Nihadın evi başlanandan qurtarana qədər yanınızda oldu, dəstək oldular. Yəqin bugün Vəfa qardaşa da, Ramil qardaşa da xoş olan bir haldır bu. Sağ olsun, ki, onlara qurban. Onlar həmişə, əzizlərim, and olsun Allaha, mən olanı deyirəm, həmişə Ramiliyə də, Elnuriyə də, yəni bu ailələrlə hər gün danışırlar, telefon əlaqəsində olurlar. Yəni bu iki ailəyə, iki qızlara qardaşlıq edirlər. Hər hansısa bir maddi sıxıntıları varsa, bizdi bizsiz kömək edirlər. Mən olanı deyirəm, həmişədə, bax günü bu gündə. Aramızda soyuqluq da olur, aramızda küskünlük də olur. Çünki qardaşlıq qardaş, biz. Qardaşlar. Biz həqiqətən, mən bunu olduğu kimi deyirəm, Ramil qardaş, Rəfa qardaş hər zaman bizlə öz arasında pərdə var. Yəni, bugünə qədər şükür, bugünə qədər heç birimizin aramızda, əstağfurullah, bir qobuz söz də olmayıbdır. Nəsə bir problem olanda bir müddət, 5 gün, 10 gün ünsiyyəti çaxlayırıq ki, onlar da birdən hisslənərik, birdən nəsə bir əsəbləşərik, ağzımızdan bir acı kəlmə çıxar. Amma ona baxmayaraq, bugünə qədər də, bax, Vəfa qardaşda, Ramil qardaşda, həmişə Ramiliyə də, Elnuriyə də məsləhət bir iki, bax, Erşənin qədrini bilin. Bizi də sizə Erşən tanıdır. Erşən çəkib göstərməsəydi, ya Elnurəni biz tanımırdıq, ya Ramiləni. Ona görə də o qardaşlara deyirəm ki, var olun. Var olun ki, bax, belə məsləhət edirsiniz. Bəzilərindən fərqli olaraq siz ev tikilənləri bizə qarşı pis fikirdə yönətmirsiniz. Əksinə, geri gələndə mən bunu olduğu kimi deyirəm. Ya Ramil qardaşdan, ya Vəfa qardaşdan çəkinəcəyim yoxdur. Əksinə, hələ bunlara yeri gələndə belə deyək də bir əmir kimi belə bir deyərdi, bir tənbih kimi elə ki, yəni bizdi bizsiz. Biz Elşənlə görə sizi tanımışıq. Biz girib rəy yazdıq, yazmadıq. Biz o kanalda olduq, olmadıq. Qətiyyən bu fikirdə olmayın. Girin, rəyinizdə yazın, sözlərinizdə yazın. Yəni bizim aramızda hər hansısa bir narazılıq var, onun sizə aidiyyəti yoxdur. Bax, bu sözləri
Hörmətli izləyicilər, Vəfa qardaşla Ramil qardaşımız var. Həmişə bildir. Elşən qardaş, Allah hər birinin canını sağ eləsin. O rəlimiyə qabaytım qutarmışdır. Ramil qardaş dedi, nə yaxşı girməmsən, yazmamsan. Bax, Allahımız anı olsun. İndi özü oradadır, biz burada. Dedi Allah, kontur atıram bir dəqiqəna, gir orada rəy. Sağ ol, Ramil Səni qardaş. Səni bu günə gətirib, çıxardan Elşən qardaş. Başın uca olsun, Hamısın, Ramil qardaş. Allah canlarını sağ eləsin. Qurban Ələminin, Əmirxan Əminin, Seyid Turan qardaşın, Kənan qardaşımın, Ramil qardaşımın, Vəfa qardaşımın, bütün qardaşlarımın, o bizə əziyyəti keçən qardaşlarımın, Allah balalarını saxlasın. Allah and olsun, Elşən qardaş, yeri gəlsə, bizə ki, desək ki, Qurban Ələmi, Ramilə get, Mingə çevirə, bizə get, ya Şəmkirə get, yeri gəlsə, Nəcib əbacı, bizə çağıracaq bir məclisinə, canla, başına. Sən hara desən, Allah and olsun. Sizdən yoxdur, Ramilə, xətirinizə dəyməsin. Sizdən yoxdur. Qoymağı səndən öyrənmişiksə. Sən bizə demisən ki, həmişə adam yediyi çörəyi taftalamaz. Biz sənin yolundan gedirik. Sən bizə nə tövsiyə vermisən, ondan gedirik. Necə ki, sənin yolundan gedirik, hər zaman çörəyimiz olacaq. Nankor olmaq lazım deyil. O qardaşları sənin sayəndə tanımışıq. Allah balanı saxlasın, onların da balasını saxlasın. Sənin yolundan da, sənin qoyduğun hörmətlə də gedirik. Sağ olun, başınız olsun. Biz heç kəsə hörmətsizlik eləyə bilmərik, heç bir bacı qardaşımız. Sağ ol, Elmara. Ona hörmətsizlik eləsək, birinci növbədə sənin YouTube kanalına hörmətsizlik eləməyək olar. Çünki sənin gərək qədrini, hörmətini bilək, o qardaşların dəyərini verək bilək ki, bizə verdiyi bu boyda çörək bizim burnumuzdan gəlməsin. Bizim keçmişimiz İmperial evdən çıxmamışıq, Yerşan qardaş. Biz kahıdan çıxmışıq. O bir ataların bir sözü var, özür istəyirəm böyüklərimizə. Deyər qurbağa gölündən çıxır, heç kəsi tanımır. Mən göldən çıxmışam, işıqlığa çıxmışam, yaşıllığa çıxmışam, azadlığa çıxmışam. Su görmüşəm, işıq görmüşəm, qaz görmüşəm. Allah hamısının köməyi olsun. Amin, amin. Allah sənin balalarını saxlasın. O yardım eləyənlərin yeri göyü yaradan Allah qazan kömək olsun. Amin. Sizin sayənizdə biz heç kəsə təp yata bilmərik. Keçənin bu vaxtı kəhli başı kimi ən birinci sənin o yardım eləyənlərinin hörmətini saxlamalıyıq. Onlara qurban. Biz ətlə dırnağın arasına girə bilmərik. Ramil qardaş. Bugün məsələsi mən bilmirəm nədir, heç yenə də deyirəm, heç həyatı boyda and ol Allaha, qızımın canı bilmirəm nədir, nədir. Sənin incikliyin bəlkə də məsəl üçün ola bilər. Mən sahə heç vaxt niyə Ramil qardaşa, ya sənə müdaxilə eləyə bilmirəm. Sabah yenə sənin YouTube-un ən önündə olan kanalında olacaq. İstik bizim özümüzə qalar. Qardaş-qardaşın arasında yanınızdayıq. Yeri gəlir. Bəli, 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 bəli. Onlar sənin danışır da, bax bizlə danışır. Allah and olsun. Şəxsən bax bizə demir ki, Elşən qardaşına nə incimişəm, eləmişəm. Öz problemlərdir. Bəli. Biz yəni kanalda olacağıq. Hə, bənim az müddətdə görəcəklər ki, Vəfa qardaşlar Ramil qardaşdır. Ramil qardaşdır, Vəfa qardaşdır olacaq. Pislik vallahi heç kimə qalmayacaq. Həyatda yaxşılıq qalacaq. Elə mənim də əzizlərim, siz qızlar işinizi görün. Elə mənim də o qardaşlara ona görə xüsusi bir simpatiyam, ona görə xüsusi bir hörmətim var ki, həqiqətən bizim aramızda pərdə var. Baxmayaraq ki, aramızda böyük bir yaş fərqi yoxdur. Ramil qardaşla 4-5 yaş fərqi var, Vəfa qardaşla bir 10 yaş fərqi var. Amma yenə deyirəm, olanı deyirəm əzizlərim, yəni Vəfa məndən 10 yaş böyük olsa da, o həmişə məni böyük bilir. Yəni, aramızda olub, Vəfa qardaşına şükür Allaha, bizim özümüzün heç bir zaman şəxsi bir narahatçılığımız olmayıbdır. Kiməsə görə, kimisə necə deyirlər, nadanlığının üstündə olubdur. Misal üçün, Vəfa həmişə mənim mübarizəmə aparıb. Mən bunu unutsam, insan olmaram. Vəfa mənim mübarizəmə aparıb. Məsəl üçün deyirəm, Vəfa deyir ki, bax, filan kəs sənə qarşı bu pisliyi eləyib. Biz sənin üçün o insandan necə deyilə, mübarizə aparmışıq. Bugün sənə pisliyi eləyənin qapısına getmə. Bugün səni əzəni, səni satanın həyətinə getmə. Bax, mən bunu necə deyilə, ürəyimin saflığından, anam. Ürəyim saflı, ürəyim yuxadır. Prinsip kin apara bilmirəm. Mənim üçün, mənə görə prinsip aparan oğlanı haradasa necə deyirlər? Oğlum, fikirlərini puç eləyirəm. Sən Allahla ol. Bu şeylərə görə Vəfada Ramil də məndən incir küsür ki, bax falan kəsə bu pisliyi elədi. Niyə sən onu tez unudursan, niyə onu necə deyirlər? Gedirsən qapısına, getmə də bu adam sənə qarşı naxəliflik elədi. Bir dəfə edən sabah yenə edəcək. Biz şükür ki, belə şeyə görə aramızda incilik olur. Yenə deyirəm, Ramil qardaş da, Vəfa qardaş da, nəinki bizim bu layihədə can qoyan qardaşlarımızdır. Bu gündə Allah onları var eləsin. Ölən bir günə qədər də hər bir zamanda mən o insanların yaxşılığını unutmaram, yaxşılığını itmərəm. Ta ki bizim qoy elə problemimiz bax belə bir-birimizə irəq olsun, bir acı söz deməyək deyə
aralı durmuşuq. Hər ikisi də izləyir, hər ikisi də baxır. Sadəcə olaraq kənardan baxır, kənardan izləyirlər. İnşallah. Allah hər birini canını sağ eləsin. Onların bugündən sonra bu kanala gəlməyi də, gəlməməyi də bizə fərq eləmir. Əsas odur ki, o qardaşların hörməti, o qardaşların dəyərini biz dəyərləndiririk. İstər efirimiz vasitəsilə, istər efirsiz. Həmişə onlar bizim qəlbimizdədir. O cümlədən də. Kimlərin əməyi, kimlərin haqqı var, həmişə onlar bizim qəlbimizdədir. Allah hər birindən razı olsun. Allah sizləri var eləsin, Ramilə, Elnarə. Bax, kasıb ürəyinizə. Elşan qardaşınız qurban olsun. Biz bacılar Elşan qardaşa qurban olsun ki, Estağfurullah. Elşan qardaşın sayəsində bu günə gəlib çıxmışıq. Elə nəyən ki məni, fərqli bir evlər, Allah kimə kömək edirsən, köməyən olsun. Allah sən o bir balanını, Ruslanını sağa gözü dolusu versin. Aysundan sənin üzün güldürsün, Elşan qardaş. Yetər ki, bizim ürəyimiz açırsan, Allah da sənin həmizə hər zaman ürəyini açsın, başına dönün. Həmişə YouTube kanalın önündə olsun. Allah səni mərdum azardan, pis insanlardan, xətadan, baladan uzaq etsin. Yardım eləyən qardaşlarımı xətadan, baladan uzaq etsin. Pis niyyətli insanlardan uzaq etsin. Başına dönün, nə deyim? Həyatda ən gözəl günlər arz edirəm sizlərin. Sizlərin sayəsində valla, yekələnmək lazım deyil. Biz bu işıqlığa çıxmışıq. Şəxsən mənim günüm pis oldu. Elə kəhlik bazında, baxıram ürəyəm ağrıyır. Bu ürəyə açan qardaşların gör Allah nə qədər ürəyəm açacaq, hususun verəcək. Sən səbəbkarsan. Birinci növbədə sən səbəbkar, məni kimlər tanıyırdı? Buradan Əmirxan əmmi də çoxlu salamlayıram. Əmir qardaşı sən sayəndə tanışır. Hamısına, məni el anamə tanıyırdı, mabir elə qavqaşıq verib. Evim üstə oğlu eləyib, Əmirxan əmmi eləyib, Məşədi qardaşım qazımı çəkib, Gədəbəli qardaşım işığımı çəkib, məni nə tanıyırdı? Elşan Mustafayevin sayəsində. Elşan müəllimin. Məni dünənə kimin yemayı, o günü mebrimi pulum verdin. Mənim atamanam versə verə bilməzdi, qohumlarım yıxsa. Amma hal-hazırda sökülürdü. Sənin sayəndə yığıldı, verildi də. Mən nə bilirlər, mənim mebrimi sökürlər. Sənin sayəndə, qardaş. Allah sağ dəyməsin. Allah səni var eləsin. Allah razı olsun. Valla, sənin sayəndə, sənin sayəndə tanışır. Sən heç dost düşman içində peşman eləməsin, balam. Allah həmişə üzümü güldürsün, o bir balana səni imtihana çəkməsin. Təşəkkür edirəm. Yer gəlmişdən qeyd edim, əzlərim, şükürlər olsun. Zeynəb xalamızın da artıq evinin qazı, suyu çəkildi. Bugün səhər-səhər Zeynəb xala zəng edib. Şükür. Bizə öz təşəkkürünü həm böyük ailəmizə, həm də o Zeynəb xalaya sonuncu 500 manatı göndərən o ürəkli qardaşımıza ki, var ol qardaşımız, oğlumuz. Sayəndə artıq biz evimizdə hamamdan istifadə edirik, mətbəyimizin qazından, suyundan. Şükür. Var ol, şükür bu günə, bu da bizi şükür. Belə deyərdi, narahat edirdi, yəni evimizi kəsir işini qaldığı üçün. Var olun, Elnarə, Allah sizi var eləsin. Gözəl, bəli, əzizlərim, öz necə deyirlər, kasıb canları ilə bugün İnşallah, burada gəlir, iki cür gözəl yemək pişiriblər. Sağ ol, Elnarə. Bu da çorbanın qızartmasıdır, soğanlı göylü gəldi. İnşallah bir də gələrik. İnşallah. Nə vaxt əlində araçda, nə olar ki, kasıb olanda, gücümüz nəyə çatsa gətirəcək. Allah ürəyinizə görəcək. Allah haqqı. Nə vaxt oldu, nəyə ehtiyacın oldu, bir dəstə yorgan döşək düzəldirəm buna. Sən Allah. Allah haqqı. Bir yorgan, bir döşək, bir yastıq. Sən Allah siz deyirsən. Vallahi yunun almışam, salmışam, sırıyıb, üzlüyüb, gözlüyüb, gətirəcəm. Allah ürəyinə görəcək. Allah millətimizi var elə. Gücüm nəyə çatarsa, mən də pis olmuşam. Məni də el anam qaldırıbdı. Evimin heç nəyi olmayıb. El anam sayəsində, Əmirxan əmi, digər bacı qardaşlarım sayəsində qalmışam. Vallahi mənim də olmayıb. El olub bir loxma çörəyə ac qalmışam. Elşan qardaş yetirib özün. Öz cibindən alıb üzünə deyirəm. Bax, burada yerən qızıllı quranı çəkilişdə belə səsləndirməyib. Allah kömək olsun. Gələk bir-birimizə dəstək olar, nə olar ki, kasıb olanda. Hamımız bir püskündə olmuşuq. Püskündən biraz olur. Püskündən biraz olur. Bir dəst yorgan döşək də əlimdən yer, qavqaşığına da biraz əl atacam, işə getirsə alacam. İnşallah. Mən də kömək eləyəcəm, gücüm çatan eləyəcəm. Allah ürəyinizə. Amma yorgan döşəyin düzəldi, qırmızı yüzlü gözlü Allah gətirəcəm. Allah ürəyinizə. İbas balası üçün gətirəcəm, o gün olsun. Ay olsun. Ailə vursun, ailəsi gətirsin. Aynə gözəl. Aynə gözəl. Allah, Allah xoşbəxt eləsin. Amin. Nə olunubsa anamızın südü kimi halalınız olsun. Sən sayəndə Elşan qardaş, bu hörməti, izzəti yenə də deyirəm, səndən görmüşük. Sən öyrətmisən bizə. Mehribanlıq bir yerdə. Mehribançılığı, bu qayğı keçdiyi səndən öyrənmişik.
Sən bizə pis olsaydın, bizə pis yol göstərdin. Əlbəttə ki, biz bugünkü gündə bir-birimizin yanımızda olmazdıq. Bir-birimizdən qanlı olardıq. Hamısı sənin sayəndə. Allah sizi çox sağ olun. Allah düşüncənizə əksən. Allah haqqı, yox sənin sayəndə. Sən öyrətmisən ki, dürüst olun. Sözünüzə dürüst olun. Mehriban olun, bir yerdə olun, bir-birinizin qədrini bilin. O sözlə də gedirik. Ona görə də Allah bizim ruzumuzu kəsmir. İnşallah da heç vaxt kəsməz. Nə qədər ki bu layihə var, nə qədər ki Erşan var. Valla, mənim üçün dəyər qiymət verən insan həmişə mənim ürəyimdə əzizdir. Bax, YouTube-da kim bilir, ayran bilə, Şirxan Markətə olan borcunu, YouTube bilir bağlandığını. Bunu görsən, YouTube-suz, filansız bəhmənkiz. Niyə eləyirəm? Çünki qiymət bilənsən, dəyər bilənsən. Allah qəşən qardaş, yenilə gəldi mənim evimə, yadımdan çıxmaz yenir günüm. Gəldi, dedi ki, nəri, əlboş gəlmişəm. Dedim, sənin o böyük ürəyin var, ya, maa dünyadır. Mənim yenirdəki qapımaş ne? Gəldi ki, mənim tüstaq yoldaşım, hamı birə tüstaqdır. Allah mənim yoldaşım tüstaqdır. Zəyh vurur, məni çağırır, məni verir, mənim gözüm doldu. Mənim bazarlığımı Erşan qardaşım, Rusif qardaşım, bəli, bəli, dəyərli qardaşım. Qardaşını qarşı. Bir zəngimə yetirdi. Mən onu itirə bilmərəm, qardaş. Sən mənim balamın da ağzını çörək olmuşsan, mənim də. Dörd tifar olan, arxasında olan yoldaşımı da qayğına qalmışsan. Allah da sənin qayğına qalsın. O yardım eləyən qardaşlarımın qayğısına qalsın. O Rusif qardaşımın balasını saxlasın. İtirmək lazım deyil. Təşəkkür edirəm. Allah sizi var eləsin. Hörmətli dostlar, dəyərli qardaşlar, məlum məsələdir. Bugün burada gözəl bir yeməklər hazırlanıb. İstər çolpamızın çıxırtması, istər qızartması. Göyü, göyətisi, suyu, şirniyyatına qədər yüksək səviyyədə, sağ olsun qızlar, hazırlıq ediblər. Allah hər birinin canını sağ eləsin. Biz, əzizlərim, Yevlax rayonuna getməliyik. İkinci çəkilişdə görəcəksiniz nə üçün gedirik. İkinci çəkilişdə burada hansı bir sürprizin olmasını görəcəksiniz. Vaxtımıza az qalıb deyə burada uşaqların süfrədə oturub yemək, nahar etməsini qala bilmir. Çünki vaxtımız maksimum 20-25 dəqiqə qalıb. Biz buradan çıxmalıyıq ki, gedib ora çataq. Ona görə də çəkilişimizi yekunlaşdırıram. Sonda Ramilə xanıma, Elnarə xanıma dərin təşəkkürümü bildirirəm. Bu təşəkkürü elə həm də böyük ailəmizin, ağsaqqallarımızın, ağbirçəklərimizin, qardaş bacılarımızın adından deyirəm ki, sağ olun. Siz bu hörməti, siz bu addımı Elnarə, Ramilə tək bizə yox, 80 minlik böyük bir ailəyə qarşı atdınız. Bu, bilirsiniz ki, onların layihəsidir. Bu layihəni maliyyələşdirən məhz o qardaşları. Sizin bugün atdığınız addım Erşəndən də qabaq o qardaşlara atdığınız addımdır. Erşənə qoyulan hörmət 80 minlik böyük bir ailəyə qoyulan hörmətdir. Elə ona görə də bütün ağsaqqallarımızın, ağbirçəklərimizin, qardaş bacılarımızın adından deyirəm, təşəkkür edirəm sizə. Var olun. Heç kimin tikəsi, heç kimin boğazında qalmaz. Bir gün bax bu elədiyiniz artıqlaması ilə inşallah sizə qayıdacaq. Bunu 100% bilin. Sağ olun. Eləmişik, yenə də eləyəcəyik. Siz nə qədər bizə yaxın olursunuzsa, biz sizə ondan 100 qat yaxın olacaq. Yəni, dünən də demişəm, hər gün demişəm, bax burada hər gün yemək pişirib bura gətirmək böyük ailəmizin, xeyriyyəçi insanlar üçün problem deyil. Maqsud balamız da gəlibdi, xoş gəlibdi, Allah qorusun. Bu sadəcə olaraq bizə qarşı, layihəyə qarşı olan bir hörmətdir. Söhbət ondan getmir. Bu dəqiqə yüzlərlə insan and olsun Allaha ki, bizi gözləyir ki, bu gündən ustalara kebab alıb, ustalara nə bilim, falan bəhmənşi. Amma nə qədər ki, bu könüllülər var, yəni bu yeməyə hər gün könüllü insanlar gətirir, hələ ki, qardaşlarımıza dəyməyəcək. Bir tərəfi Kitay, bir tərəfi Fransiyaya qədər, Almaniyaya qədər qardaşlarımız yemək ustalara nahar verməyə hazırdır. Amma nə qədər bu könüllülər varsa, inşallah ki, buna imkan verməyəcək. Elə mən inanıram ki, burada iş qurtarana qədər, elə bax, bu belə də bu ənənə gedəcək. Bu ənənəni inşallah digər evlərimizdə Arif Əfəndidən tutmuş, digər evlərimizdə də davam edəyərik. Bu gözəl bir adət ənənədir. Bu həm də Azərbaycanın milli dəyərlərinə dəyər verməkdir və bizim necə dəyərlər, keçmişimizi bir daha bizə xatırlatmaqdır ki, bəli, biz keçmişimiz, soyumuz, kökümüz, ənənəmiz belə olubdur. Biz millətimiz, Azərbaycan milləti hər bir zaman bir-birimizə dəyər qiymət verən millət olmuşuq. Bir dənə də maşın gəldi, kimdir, kim tərəfdəndir, bilinmir. Hə, gözəl. Nəysə, maşını bir dənə çıxart, biz çıxırıq. Sağ ol, qardaşım, sağ ol. Maşını çıxart. Hə, bir dənə maşınları çıxardım, biz çıxaq. Ruslan,
Kod da başıma dönüm, qabağa verib çıxaq. Vaxtımız az deyil, çatmalıyıq. Baxam, sən də maşını verib bura başını. Uşaqlar, salamat qalın dünyamın. İnşallah ikinci çəkilişdə görüşəcəyik. Allahın izni ilə, Allah sizi qorusun. Allah sizləri var eləsin. Şey belə dedim, gəlir. Hə, qəşək, indi hara tutun ki? Hə, deymişəm, elə derinlə geçsin ki, maşında gəlsin. Yox, gəlsin, uşaq onu daşısın. Sonra da birini gətsin ki, uşaq... Ay, can, can, can. Sadə dedi ki, işləməyə getmədən ürəyinə qoymaq. Bax, görsən, mən heç nəyə gizlətmirəm. Bax, vidadəmdən, biz bir yalan saxta adam deyirik. Bax, gəllər, qadanan, bir də işə getmə. Bax, büyündən sonra getsən, elə bil bizi incidərsən. 10 manatını da özünə paltar alarsan. Hələ mənə demişlər, paltar almağa gedib, sən demək işə getmişsən. Getmə işə, buyur, buyur, buyur. Bu mənim balaca eltimdir, eltim yox, bacımdır. Mənim üçün elti də bacıdır, nə fərqi var? Çəkilişən düşmək istəmir, deyirəm, niyə düşmürsən ki, nağ yeri, gəl, tüş, ye, çotur. Çox-çox xeyir olsun. Allah köməyiniz olsun. Dün o gün olsun, evinə gəlin, gəlirəsən. Allah razı olsun. Allah sizi qorumuqdan əski etməsin inşallah. Ramilə, Allah sizi qorusun. Allah haqqı vaxtıma görə, yoxsa oturub burada. Allah razı olsun səndən, Elşən. Oğlum, Allah səndən razı olsun. Allah köməyin olsun. Yolun açıq olsun. Hara gedirsən, xoş niyyətlə, xoş sözlərlə get. Sağ salamatlı evinə, işinə sağ salamatlı. Təşəkkür edirəm. Bu gördüyün kişi də Allah dərgahına göndərsin. Amin ya Rəsulallah. Amin ya Rəsulallah. Sağ olun qızlar. İsti təndir çörəyinə qədər. Alıbdılar, gətirdilər. Gələ, gələ, yeşən qardaş. Sağ ol, bir dəfə də Allah haqqı gələcək. Burası Allah hamının şəfasını versin. Biraz qızım da xoş olduq. Xəstəxanadan gedib gəlmişəm. Tələsik gəlmişəm. Yenə də gələcəm. Sağ ol, var ol. Vallah gələcəm. Başınız uzaq olsun, ömrünüz uzun olsun. Ramilə, ürək söz nəsə deyəcəyinizi başa deyinir. Mən də gələcəm, oğlum. Allah böyük aləmizə dəyməsin. Allah balalarını sağlasın. Allah qərib ölkədə olan qardaş bacılarımız Allah. Amin. Allah Əmir xanəmi, Elan hanım başda olmaqla bizə dəstək olan, sıfırdan başlayan, yanımızda olan bacı qardaşlarımızı, izləyicilərimizi hamısını salamlayıram. Allah hamısından razı olsun. Amin Allah. Sağ olun, salamat qalın. Get, işinlə olsun. Sağ olun, sağ olun. Var olun.